Hər kəsə salam. Qalaniyüz portalı olaraq bu gün sorğuya çıxmışıq. Sorğumuz isə koronaya yoluxmuş insanla yaxınlıq edərdinizmi sualıdır. Görək əhalinin bu yöndə fikirləri necədir? Salam, özünüzü təqdim edin. Mən Nərgiz. Koronaya yoluxan insanla yaxınlıq edərdiniz? Yox, əlbəttə ki, eləmərəm heç vaxt. Yəni, yaxında durmaram. Yəni, əlbəttə ki, heç kim istəməz ki, koronaya yoluxsun. Koronaya yoluxan insanla yaxınlıq edərdiniz? Bəli. Hər eləyər. Hardan bilmə korona? Koronaya yoluxan insanla yaxınlıq edərdiniz? Məncə, hə, eləmək olar. İnsanın kimliyinə baxırdı o. Yəni, öz canınızı bəs qorumursunuz? Müəyyən qaydaları riayət eləyərək oyuna yaxınlıq eləmək olar. Koronaya yoluxan insanla yaxınlıq edərdiniz? Mənim əgər anam atamdırsa, bəli eləyərdim. Korona, bəs can şirin şeydir axı, koronadan qorxu nə qədərdir? Hazırda mən düşünürəm ki, artıq dünyada koronavirusa qarşı qorxu azalıb. Çünki artıq normala dönür. Artıq insanlar qrip alışdığı kimi koronavirusa da alışırlar. Belə də normal, yəni qorxu, yəni əgər tutsam qorxaram, yəni belə hələ ki, yoxdur. Koronaya yoluxan insanla yaxınlıq eləyərdiniz? Hər, eləyərdim. O da insandır da. Sabah bilmək olmaz, bəlkə mən də yoluxdum. Korona haqqında nə düşünürsünüz? İnanmıram ki, var. Koronaya yoluxan insanla yaxınlıq edərdiniz? Xeyr eləməzdim, nə eləyəmiş? Bilə-bilə mən özümü xəstəliyə nə yaxınlaşdırım? Bəs sevdiyiniz şəxs olsa? Sevdiyim şəxs xərçəng olsa onunla münasibət eləyərdim. Axı xərçəng yoluxdurucu deyil. Yoluxdurucu deyil, yəni və korona olsaydı, yəni sevdiyim insanla onu necə buraxım? Onunla bir yerdə ölməyə razıyam. Koronaya yoluxan insanla yaxınlıq edərdiniz? Xeyr. Bəs sevdiyiniz şəxs olsa? Onu da bilsəm əgər koronadır. Yox, deyərəm getsin, macə alsın. Sağalandan sonra yaxınlıq edərdiniz? Təbii ki də. Korona haqqında nə düşünürsünüz? Düşünmək istəmirəm. İnşallah ki, tez bir zamanda keçər. Deyim, koronaya yoluxan insanla yaxınlıq edərdiniz? Edərdim. Öz canınızın, yəni, bir şey faydası yox? Yox, fərqi yoxdur. O da insandır, mən də insanım. Mən də edərdim. Olsun da koronaya, mən fərq edəmir. Əsas insanlıqdır. Bugünlük sorğumuz bu qədər. Əhalinin fikri fərqli yönlərdə idi. Kimisi bəli, kimisi xeyir dedi. Sizin də fikirləriniz, cavablarınız varsa, rəy bölməsində bildirə bilərsiniz.